Salam əziz şagirdlər. Bu videoda sizlərə indiki bitmiş zamandan bəhs edəcəm. Mövzumuz present perfect. İndiki bitmiş zamanın düzəldilməsi ilə bağlı standart qaydamız belədir. Mütəda üzərinə gəlinsin. Have və ya hoxda has mütəda have as Sonra isə participle to. Öncəki videomuzda participle to-nun nə olduğunu demişdik. Ə, burada yenidən açıqlayaq. Participle to, yəni feili sifət 2 deməkdir və participle to iki cür yaranır. Bir qaydalı feillərin kökünə ed şəkilçisini artırmaqla, bir də qaydasız feillərin kökündən dəyişməsi ilə və bu zamanda 3-cü dərəcədə olan feillərdən istifadə edəcəyik. Və mübtədadan sonra nə zaman have, nə zaman isə has işlənməsi barəsində çeşitli suallar yaranıla bilər, amma bunu sizə deyim ki, öncəlik nümunələrə baxaq. Nümunələrdə də göstərəcəm. Mübtəda üçüncü şəxsin təkində olarsa, yalnız mübtəda üçüncü şəxsin təkində olarsa, hansı ki, he, she, it olarsa mübtəda, o zaman has gəlməlidir. Yerdə qalan bütün şəxslərdə olacaq have. İndi konkret nümunələrə baxaq. Məsələn, burada şəxsləri yazaq. Məsələn, I I sonra you you he she it indi bunlara görə uyğunlaşma bucru olacaq a-dan sonra gələcək have you-dan sonra gələcək have üçüncü şəxsin təkində isə olacaq has has Burada ə, şəxs əvəzliklərindən bircə z-y yazmadıq. Z-də də, də have olur. Bir daha diqqətinizə çatdırıram. Sadəcə he, she, it. Mibtada üçüncü şəxsin tək olarsa has köməkçi felindən istifadə edəcəyik. Burada da gəl cümlələri tamamlayaq. Ə, burada I have worked. I have worked. With that I have past participle. Bu, burada da work feeling köküdür. -ed şəkilçisi sayəsində participle-unu yaratmışıq. Sonra burada qoların hər birinin qarşısında eyni feili yaza bilərik. Məsələn, fərqli bir feili, məsələn, become. You have become. Burada become feili qaydasız feildir. Begin feili ilə yaranır. Begin başlamaq deməkdir və begin feilinin 3 forması var: begin, began və be can be can biz istifadə edərkən üçüncü formadan istifadə edirik. Yəni participle to. Və bu qaydanı da digər fellərə də eee yəni digər cümlələrdə tətbiq edə bilərik. Məsələn he has worked. She has be can it has be can yəni bucüruş olur cümlələrin bitmiş yəni indiki bitmiş zamanda düzəldilməsini bildikdən sonra gəlin indi ə, cümlələrimizin su və inkar formasını necə yaradacağıq? Onlar haqqında bəss edək. İnkar və sualı yaratmaq olduqca bəssittir, elə də çətin bir proses deyil. Ən öncəki də inkardan başlayaq. Təsdiqlidə olan cümləni necə inkarə sifrəcəyik? Cümləni olduğu kimi köçürəcəyik. I have worked I have worked. Ancaq köməkçi felimizdən sonra köməkçi felimiz nədir? have birdə has. Köməkçi felimizdən sonra not artıracağıq. Və olacaq nə? I have not worked. Yəni m işləmədim. Və digər ə cümlələrdə həmçinin bu strukturla düzəldəcəkdir. Sual forması isə o şular. Testdə olan cümləyə baxırsınız. Məsələn, she has been gone. Burda köməkçi felik götürürsüz. Qoyursuz mübtədanın əvvəlinə. Sonra mübtədanı yazıb cümlənin ardını köçürürsüz. Yəni burada cümlə uzun bir cümldə də ola bilərdi. Fərqi yoxdur. Sadəcə siz köməkçi feillə mübtədanın yerini dəyişirsiniz. Məsələn, birinci cümldə də həvə atırırıq qapağa, ikinci cümldə yenə həvə atacağıq qapağa və 3-cü və 4-cü cümlələrdə isə həss kəsəcək qapağa. Və bunların ardından mübtədaları yazacağam. İlk cümlədə I, e, I, ikinci cümlədə you, üçüncü cümlədə he, dördüncü cümlədə she. Və ardından da feillərimi yazıb sual işarəsi qoyacağam. worked və pickə. Və sonra testiq, inkar, sual. Yəni bunlar ə, bizə təməl lazım olacaq şeylər idi. İndiki bitmiş zamanla bağlı. İndi isə gəlin zaman zərflərindən danışaq. Əziz şagirdlər, indi isə biz ə, danışırıq indiki bitmiş zamanın zaman zərflərindən. Bilirsiniz ki, zaman zərfləri, yəni cümlədə zaman göstəricisidir. Onların sayəsində bilirik ki, cümlə hansı zamanda işlənib və indiki bitmiş zamanda zaman zərfləri baxımından olduqca zəngin bir zamandır. Burada isə hal-hazırda zaman zərflərinin bir qismini görürsünüz. İndi isə sizə ə, digərləri ilə də tanış edəcəm. Əziz şagirdlər, hal-hazırda burada əvvəlki yazdığılarımdan yeni zaman zərflerini görürsüz. Bunlar da bitmiş zamana aidddir. Ancaq zaman zərfləri bununla bitmədi. Sonuncu hissəni də sizə qeyd edib göstərəcəm videonun bu hissələrini dayandıraraq izləyə bilərsiniz. Və bu da uşaqlar indiki bitmiş zamanın zaman zərflərinin son qismi idi və bununla da sizə bildiyim qədəri ilə hamısını tanış etdim və yenə də təkrarlayıram. Bu hissəsini videonu dayandıraraq izləyib analiz edə bilərsiniz. İndi isə gəlin biz tanışaq indiki bitmiş zamanı hansı vəziyyətlərdə işlətmək olar. Bəli, əziz şagirdlərim, hansı vəziyyətlərdə indiki bitmiş zamanı işlətmək olar? Ənənəlik də şular. Birinci situasiya deyək bunu. Ə indiki bitmə zamanını istifadə etmək olar. Hadisə hadisə bitib, hadisə bitib. Ə və nəticə göz qabağında olarsa, nəticə göz qabağında o olsa Və nə deməkdir bu bu cümləni biraz açıraq. Hadisə bitib və nəticə göz qabağındadır. Və məsələn belə bir şey fikirləşək ki məni düşünün müəlliminiz olaraq qarşınıza çıxıram ə görürsüz ki bir qolumda gips var. Və məndən soruşursunuz ki, bəs Əmrah müəllim başınıza nə gəlib? Nə olubdu? Mən də sizə deyirəm ki, ə, I have broken my arm. Yəni ingiliscə dediyim cümlənin tərcüməsi budur ki, mən qolumu sındırmışam. Və hadisə baş verib, dönə. Və ya da hadisə baş verib 1-2 saat əvvəl. Amma nəticə olaraq mən öz qolumu sındırmışam. Və, eee, sizin qarşınızda çıxanda siz görürsüz ki, mənim artıq qolum gipsdədir, qolum sünüb. Yəni hadisə nəyiniyib, baş verib, bitib, qolum artıq sünüb, qutarıb, hələ də gipsin içindədir və siz də nəticəsini görürsünüz gözünüzlə. Ümidvaram ki, yəni başa düşdünüz. Nümunə də burada belə yazıram. Məsələn, I have broken. I have broken my arm. I have broken my arm. Yəni mən kolumu sındırmışam. İndi isə şular, gəlin daha aşağı ikinci situasiyada. İkinci stansiya belədir. Hadisə çoxdan başlayıb. Hadisə hadisə çoxdan başlayıb. Hadisə çoxdan başlayıb. Amma hələ də davam edir. Hələ də davam edir. Hadisə çoxdan başlayıb, hələ də davam edir. Bu cümlə e, zənnimcə birinci yazdığım situasiyadan daha belə item bir cümlədir. Amma yenə də bir daha da deyim ki, hadisə və yaxud da hərəkət məsəl üçün bir başlayıb 5 saat əvvəl və həmin hərəkət qutarmayıb, hələ də davam edir. Bə e, nə zaman qurtaracağını bilmirik. Yəni biz bilirik ki, bu hadisə çoxdan başlayıb e, müəyyən müddət davam edib və hələ də davam edir. Yəni bu hərəkət bitmir. Məsələn, məsələn e, belə bir cümlə verək nümunə kimi. For example they they have worked they have worked for 4 5 hours onlar onlar 5 saattır işləyirlər yəni onlar deyə nəzərdə tutduğumuz şəxslər, insanlar 5 saattır işləyir yəni hal-hazırda işləmə məşğuldular və işləməyə davam edirlər. Yəni işləyib qurtarmayıblar. Vəseləm, yəni bununla da indi bitmiş zaman situasiyaları bitmiş olur. Və son olaraq bir dənə geriyə qalır ə, indiki bitmiş zamanın məçhulu. Uşaqlar, indiki bitmiş zamanın məçhulunda qurulur. Yəni struktur budurdu. Tamamlıq gəlir öncəliklə. Tamamlıq və mübtəda kimi təbii ki, e, yəni bu tamamlıq mübtəda kimi iştirak edir burada, amma yalançı mübtədadır. E, tamamlıqdan sonra gəlir have been have been Sonra gəlir has been. Və onda sizə deyim ki have been ilə has been mübtədaya uyğunlaşması have ilə has də eynidir. Yəni have has nəzər uyğunlaşırdısa mübtədaya görə have been has been də eyni qaydada. Orda dediyimiz, yəni dərsin əvvəlində, videonun əvvəlində dediyimiz sözlər burada da keçərlidir. Sadəcə 3-cü şəxsin təkində olacaq has been. Qalan bütün şəxslərdə have been-dən istifadə e, edəcəksiniz. Və sonra da e, ports built to. Ports built to da bizim feli sifət ikimizdir. İndi isə gəlin e, konkret bir indiki bitmiş zamanda olan e, cümlə götürək və onu məçola çevirək. Ocaq baxaq. Active də, yəni indiki bitmiş zamanda bir cümlə yazasınız. Məsələn bu cümlə olsun belə. Ali Ali has Ali has cleaned Ali has cleaned a car. A car və burada aydın olduğu üzrə Ali mübtədadır. Has köməkçi felimizdir. Cleaned əsas felimizdir. Yəni dərsin, yəni videonun əvvəlindən izah versək, mübtəda has pots bu tu Və burada ən sonda gələn isə düzümlərimizin tamamlığıdır. A e car. Bu tamamlığı götürəcəyik, qoyacağıq cümlənin əvvəlinə və bu a e car çevriləcək olacaq the car. Tamamlığını qoyduğuma görə mübtəda kimi düsturumu tətbiq edəcəm. The car-dan sonra the car tekdə olduğu üçün olacaq has been. Has been The portable to da failin özü olacaq cleaned The car has been cleaned. Və mən burada əgər istəsəm left-də də əlavə edə bilərəm. Ancaq by vasitəsi ilə yazaram ki by Ali və tərcüməsi də belə olacaq. Əli tərəfindən təmizlənmiş maşın və ya hoxda avtomobil. Yəni və salam, bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Ümidvaram ki, hər birinizə kömək etməyi bacarmışam. Yeni bir şeylər ə, öyrətmişəm sizlərə. Videonu bəyəndisəniz bəyənməyi və bu tip video izahların davamı üçün kanala abunə olmağı unutmayın uşaqlar və eyni zamanda onu da sizə bildirim ki onlayn qruplarımız var, onlayn dərslər keçirik. Əgər istəsəniz, siz də bizim WhatsApp nömrəmizlə əlaqə saxlayın və siz də dərslərdə iştirak edərək öz biliklərinizi möhkəmləndirin və Ee, yeni bilgiler kazanın WhatsApp numaramızı kaydederim WhatsApp numaramız 050 384 32 31 Və yəni dediyim kimi əgər siz də bizim onlayn dərslərimizdən yararlanmaq istəyirsinizsə WhatsApp nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Sağ olun uşaqlar, növbəti videolarda görüşənə qədər.